Milli Hidrometeorologiya Xidməti ölkə ərazisində hava şəraitinin dəyişəcəyi barədə xəbərdarlıq edib. Bakıda və Abşeron yarımadasında fevralın 5-də havanın arabir yağıntılı olacağı, şimal-qərb küləyinin arabir 15-20 metr saniyə, səhər və gündüz bəzi yerlərdə arabir 23-28 metr saniyəyə dək güclənəcəyi gözlənilir. Havanın temperaturu ötən günlərlə müqayisədə 8-10 dərəcə aşağı enəcək. Fevralın 4-ü axşam qərb rayonlarından başlayaraq 6-sı səhərə dək bəzi rayonlarda hava şəraitinin fasilələrlə yağıntılı olacağı, sulu qar yağacağı gözlənilir. Yağıntıların əsasən Böyük Qafqazın Quba-Qusar bölgəsində, Şərqi Zəngəzur, Qarabağ və Daşkəsən-Gədəbəy zonasında intensiv olacağı ihtimalı var. Qərb küləyi arabir 15-20 metr saniyə, ayrı-ayrı yerlərdə arabir 23-28 metr saniyəyə dək güclənəcək. Əsasən dağlıq və dağətəyi rayonlarda yolların buz bağlama ihtimalı var. Havanın temperaturu ötən günlərlə müqayisədə 5-10 dərəcə aşağı enəcək.